Faithful ve Rocker'da yoktu bak görsün. Onda ne olur? Gözlüyür de. Gözlüyür ki kimse kırdalayacak mı? Bir an saat elinden yere düştü evde. Ondan beri yakıştım. 17-29 diyor. 2 dakika dala kaldı. Bunu kodlayaq. Işında olsun. Hesablayacaktım onu. Demeli 42 litre bir vurmuşuq. Üstüne gel 32. Üstüne gel indi 16 litre vurduq. Beraber de 90 litre. 10 vururuq 100'e. Bölürük. Getdiyimiz yola bak. 826.5 10.88 10.89 paşti 11 litre daha. 11 litre çatmır. 11 litre demek olar. Hesabımız belədir. Demek olar ki 11 litre. Baxın harada sürürsək də biz çoxsun şəhərdə sürürük yaxa. O tarafa gidenler biz Türkiye gidende İstanbul satın alınacaktı. Oraya gitmişsin. Pardon gitmişsin. İstanbul satın da yabına değil. Güne karşı gidip bir günde aşağıdan da bu gazirek de köyü eləmirdi. Biz gittikçe öyle bir gibi çıkırdı yukarı, gün batırdı biz çıkırdı yukarı. Ne kadar günden gözümüze gidiyor. Saklaya da bilmirdik ki, vaxtı yoktu, gec gec çürük, otel tapmak lazımdı. Uzun uzun iş tapmış. Otur dinci yerde. Dere tepeyim. Hansı ki olar profesyonel şoförlerden olsa? Bu da bayıl uşağı da yakın. Mevzu da. İstanbul'a 50 kilometre kalır. Gün battı ha. Gün battı. 9'un yarısı arada. Ama görsek ki var girmiyorlar ya. Asfaltın geçsədə çəkiblər, amma indən necə əyriyə titriyir. Ki verirsən, yan altına da əzik-əzik. İçərisin, bir güneş qıpqırmızı. Hələ orı batmaq üzrədir də. Xətti ilə cəhənnəm olub getirir. Da, vay, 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 vay. Bu nə əsirdirsə, bu yola maşına çıxmaqla belə şey olmalı deyilir bu. Hmm. Nə daxı bu, hər dəfə burada proqda verilmiş. Zapasdaq verirlər, nə məsələdir bu. Maşın çox olundu, nə olar, niyə dayanmalıdır ki, yavaş ortalısı gitməli daxı. Başlı dayanıb da belə yavaş olar. Maşın xarab olub da. Görürsən, xarab olub qalıb burada. Tən ortada. Nə tər bunu vurmayıblar hələ. Qabağızda donsuz deyir ki, zəmmərin mərfətli gündə deyil. Bu
burada da dönməyə sağ yox, sol yox. Bunun da içində zolaq dəyişirlər sağa sola. Düz dal-dala gedə bilmirlər. Hmm. Biraz pes qoşumu soğuk oldu. Hmm. Köydə yandırmalılar da altımızı. Yandırmı sən kimdə? Yandır. Orada deyə bir maşın xarab olmuşdur dayanmışdur. Qalanların səbəbləri ki, bu qədər maşın bura yığılmağı çox qəribə. Niyə yığılır hər dəfə bura? Bəlkə özü biliblər ki, orada maşın çox olacaq, azınıqdır. Gəlib buradan keçir. Keçsin, keçsin, deyə inandırır deyə axı. Getmir axı. Bax, orada nəsə olur? Bu sıra gedir axı deyə görmüş, o tərəf gedir. Tərəf gedir, hə. Burada nəsə olur? Nə bilməyə, nə ola görə, hər dəfə nəsə olur, nəsə olur, nə olur bura? İmində bu yeri, buranın keçindən sonra gedir. Aşağıdan gəlib qoşulan yol var. Oradan, hə, qoşulan yol vardır, oradan qoşulurlar, topayla qoşulurlar, bitər-bitər. Sonra açılmalıdır, getməlidir axı, bu sol yol açılıb getməlidir axı. Bu hamısı bunların çoxluğundan, bir də bir-birini qabağına keçməkdəndir. Həm o da, bu burada yenə nəsə olubdur ki, bu, bu sıxır bu tərəfə. Hmm. Yük maşını da yanılır. Bu diyanıqda, burası da diyanıq. Aaa, nəsə olunan? Fərəmənt edir, tökücdürüm yerə.
o gün şişim gedəcəm. Baxdım, sən deyən də şey düzdür. Burdan bir damcı kəsədi, bir damcı. Kəsəd deyəndə bir damcı azdır oran yolu, yaxın deyən. Amma ki, düzdüyü zat baxımdan, keçidlər istər, burada rahat.
həyatını apardı.